Sonra rağbə və rəhbəni götürmüşdük. Burada qalmışıq. Deməli rağbə və rəhbədə, yəni eyni ilə də bir növ xovfla racanın bir növ sinonim kimidir. Rağbət, yəni racanın sinonimi, rəhbə isə yəni xovfun bir növ sinonimidir. Yəni cüzi fərq olsa da, yəni yaxın mənalardır. Və bu da onu bildirir ki, yəni ibadət edən insan, Allaha tərəf yönələn insan ibadətini, gedişatını qorxu və ümid arasında aparmalıdır. Qorxu və ümidlə. Qorxu və ümidlə. Və həmçinin də əsas dayaqlardan biri, qəlb ibadətlərinin dayaqlarından biri də üçüncüsü hansıdır? Məhəbbət, yəni sevgidir. Ona görə bu çox mühüm məsələlərdən biri sayılır. Yəni qəlb ibadətlərinin arkanları, rükunları neçədir? 3-dür ha. Qorxu. Qəlb ibadətinin rükunları neçədir? 3-dür. Deməli sevgi, qorxu və bir də ümid. Alimlər bunu bir quşa bənzədir. Deməli sevgi quşun başı. Raca bir qanadı, qorxu isə o bir qanadı. Yəni bunlardan biri olmadığı halda quş uçmadığı kimi, uça bilmədiyi kimi və eyni ilə də İnsan da bu yolu ahirətə aparan yolunu bunlardan biri olmasa bu yolunu davam etdirə bilməz, mümkün deyil. Ona görə sələflər deyir ki, kim tək sevgi ilə Allaha ibadət edərsə zındıq olar. Və kim tək qorxu ilə ibadət edərsə xavaric olar. Tək ümid ilə ibadət edən murci olar. Amma bunları cəm edən isə sevgi, ümid, qorxu ilə ibadət edən isə mömin və müvahhid olar. Mömin və müvahhid olar. Deməli, bunlar qəlb əməllərinin, qəlb ibadətlərinin nəyi sayılır? Dayaqları sayılır. Sevgi, qorxu, ümid. Və İbn Teymiyyə rahimehullah da bu barədə gözəl sözləri var. Deyir ki, bunların içərisində ən əsas olan da, yəni sevgidir. Deyir, sevgi elə bir əməldir ki, nəyə görə çox əzəmətlidir? Çünki sevgi ahirətdə də davam edir. Sevgi ahirətdə də davam edir. Qorxunun əksi olaraq. Qorxunun əksi olaraq. Çünki Allah Teala qorxu barəsində buyurur ki, Ələ innə əvliyə Allahi lə xovfun aleyhim və ləhum yəhzənun. Yəni Allahın evliyaları məhzun olmazlar və onlar üçün heç bir qorxu olmaz. Yəni qiyamət günü onlar heç bir qorxu görməzlər və kədərlənməzlər. Bir Yunus surəsində olmalıdır, bir başqa yəlmişinin Fussilə surəsində olmalıdır. Ələ innə əvliyə Allah ilə xovfun aleyhim və ləhum yəhzənun. Demək, Allahın dostları, Allahın evliyaları, onlar qorxu görməzlər, yəni artıq qiyamət günü qorxu qaldırılacaqdır onlardan, yəni onlar yəni qorxu hiss etməyəcəklər və məhzun olmayacaqlar. Amma sevgi isə qiyamət günündə yəni davam edəcəkdir. Ona görə bu əsas dayaqlardan sayılır və qorxu deyil insanı yolundan yəni çıxmasına mani olur. Və hər dəfə çıxmaq istədiyi zaman bu qorxu insanı yəni düzəldir. Və sonra alimlər arasında müəyyən ixtilaf var, yəni insan hansını daha çox atmalıdır? Qorxunu yoxsa ümidi? Qorxunu yoxsa ümidi? Və ümumiyyətlə, yəni əsas olan odur ki, bu bərabər olmalıdır. Quşun qanadları kimi qorxu ilə ümid eyni olmalıdır. Eyni şəkildə davam etdirilməlidir. Və bəzi alimlər isə deyir ki, yəni baxır insanın özünə, bəzən insan bunlardan birini daha çox artıra bilər. Yəni insanın öz halına görə. Əgər görsə ki, yəni qorxunu artırdığı zaman daha çox yəni ibadətə yönəlməsinə və günahlardan çəkinməsinə səbəb olur, yəni qorxunu artırsın. Və yaxud da ola bilər insanlar müxtəlifdir, qəlbin açarları müxtəlifdir və insan yəni cənnəti və cənnət nemətlərini işləndə daha çox yəni onun yəni ibadətə yönəlməsinə və günahlardan çəkinməsinə səbəb olur. Onda o insan rəğbə, yəni rəca tərəfini artırır. Və bəzi alimlər deyir ki, ümumiyyətlə İnsan belə deyə bu daha yəni yaxındır insan bunu yəni yönəltməsi üçün ibadət zamanı insan deyir rəca tərəfini üstün tutsun. İbadət etdiyi zaman rəca tərəfini, ümid tərəfini daha çoxaltsın. Amma günah zamanı isə qorxunu çoxaltsın. Və günah zamanı qorxunu çoxaltsın və günahla qarşılaşdığı zaman qorxunu və ibadət etdiyi zaman isə ümid tərəfini.
Və həmçinin bunların içərisində də ən əzəmətli olan da sevgidir. Bu da çox, yəni mühüm məsələlərdən biridir. Yəni insan yəni Allahı sevməli və həmçinin Allah Taala'nın əmrlərini də yəni sevməlidir. Ona nəfsinə yəni xoş gəlməsə də, məsələn Allah Taala hansı əmri yəni harda buyurubsa, yəni orada olduğuna ona görə insan sevinməli və onu sevməlidir. Onu sevməlidir. Yəni baxmayaraq ki, nəfsinə müəyyən qədər ağır gəlir, səhər durmasıdır və yaxud da müəyyən ibadətlərdir. Yəni o biraz gec olsaydı yaxşı olardı, bu biraz tez olsaydı yaxşı olardı. Yəni elə şey qəti yəni ağlına gətirməməli, əksinə bilməli. Allah Taala yəni burada buyurubsa, burada xeyir var və onun özünü də nə etməlidir, sevməlidir.